Paytaxtın Nərimanov rayonunda yerleşen mənzillərdən birindən oğurluq edilib. Zərər çəkən Nərimanov rayon polis idarəsinə müraciət edərək, evdən 60 bin manat dəyərində qızıl ziyanət əşyalarının və qiyməti 3 bin manat olan xəzlərinin oğurlandığını bildirib. Eyni məzmunlu şikayətlərlə Nərimanov rayonunda yaşayan daha 3 sakinin ərizəsi polis idarəsində qeydiyyata alınıb. Onlar da evlərindən ümumilikdə 50 bin manata yaxın qızıl ziyanət əşyalarının və pul vəsaitlərinin oğurlandığını bildiriblər. Aparılan araşdırmalar, eləcə də hadisə yerlərinə baxış keçirilən zaman oğurluqların eyni şəxs tərəfindən törədildiyi müəyyən edilib. Nərimanov rayon polis idarəsinin əməkdaşlarının həyata keçirdikləri təxirə salınmaz əməliyyat axtarış tədbiri nəticəsində hadisələri törətməkdə şübhəli bilinən, əvvəllər də oğurluq cinayətləri etdiyi üçün dəfələrlə məhkum olunmuş Niyaməddin Əliyev saxlanılıb. Onun Yasamal rayonunda yerləşən evinə baxış zamanı oğurladığı qızılların və digər əşyaların bir qismi gizli saxlanc yerindən aşkar olunaraq maddi sübut kimi götürülüb. Niyaməddin Əliyev izahatında etdiyi oğurluqları itiraf edib. Nərimanov rayonu arasında 4 mənzildən oğurluq etmiş. Oğurluqdan əldə elədiyim qızıl və pulu yaşadığım mənzildə bir qismini saxlamışdı. Nərimanov rayon polis idarəsinin əməkdaşlarının həyata keçirdikləri növbəti əməliyyat tədbiri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan paytaxt sakini Turxan Həsənli saxlanılıb. Onun üzərinə və əlindəki bağlamaya baxış zamanı 2 kilograma yaxın yüksək təsir edici xassiyyə malik narkotik vasitə olan heroin, metamfetamin, 320 ədəd satışı qadağan edilən psixotrop tərkibli metadon həbi və narkotiklərin satışında istifadə etdiyi elektron tərəzi aşkar olunub. Araşdırma zamanı Turxan Həsənlinin sosial şəbəkədə tanış olduğu xarici ölkələrdən birində yaşayan narkotacirin şirinlikləndirici vədlərinə aldanaraq onun narkokuryerlik təklifi ilə razılaşdığı məlum olub. Turxan Həsənli ifadəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olduğunu etiraf edib. Faktlarla bağlı Nərimanov rayon polis idarəsində cinayət işləri başlanılıb. Niyaməddin Əliyev və Turxan Həsənli barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Onların əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə Nərimanov rayon polis idarəsinə, ərazi polis orqanlarına, habelə Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə və Nazirliyin sosial şəbəkələrdəki rəsmi səhifələrinə məlumat verə bilərlər.